Salam, hər vaxtınız xeyir olsun. Bu videoda 8-ci ev ləzzət dərsli kitabından səhifə 135-də olan məsələlərin izahını verəcəm. Burada isə hərəkətə aid məsələlərə baxacağım. Bir dənə izahda məsələ var, ona baxaq. 480 km uzunluqda yolun 80 km torpaq, belə yazaq da, torpaq olan hissə 80 km. Sonra asfalt olan hissə qalanı asfaltdır. 480 kilometrin 80-i torpaqdırsa, deməli 400 kilometri də asfaltdır da. 480-dən 80 çıxır, 400 kilometr. İndi deyir, avtomobil torpaq yolu asfalt yola nisbətən saatda 40 kilometr az sürətlə qət etdi. Asfalt yolda x kilometr saat sürətlə gedirsə, torpaq yolda x çıx 40 kilometr saat sürətlə gedəcək. Çünki deyir ki, avtomobil torpaq yolu asfalt yola nisbətən saatda yox, səhv dedim, tərsinə dedim bir dəqiqə. Avtomobil torpaq yolu asfalt yola nisbətən saatda, ha, düz yazmışam da, asfalt yolu daha çox sürətlə gedir. Torpaq yolda x çıx 40 kilometr sürətlə gedir. Burada bizə veriblər, amma burada əksinə torpaq yolu məsələn x götürüb, indi v götürüb də bu dəyişən. Asfalt yolda v plus 40 götürüb. Yəni asfalt yolu artırıbdır. Mən torpaq yolu azaltmışam. Fərqi yoxdur. Cavab nəticədə eyni olacaq. Bütün yola sərf olunan zaman, cəmi zaman 7 saat olarsa, avtomobil yolun torpaq hissəsi neçə saata qət edər? Ümumiyyətlə düsturumuz S bərabərdir V vur T-dir gedilən yol düsturumuz. Buradan bizdən zaman soruşursa zaman gedilən yol böl sürət düsturu ilə tapılır. İndi torpaq yolu neçə saata gedər? 80 km yolu sürətdə V çıx, deməli X çıx 40-dır. 80-i bölürəm X çıx 40-a. Zamanı tapıram. Asfalt yolda bəs nə qədər zamandır? 400 km yoldu x sürətlə gedir. 400-ü bölürəm x-a. Bu da asfalt yolun getdiyi müddətdir. Bərabərdir 7 saat. Bu ikisini cəmi 7 saata gedir. İndi gəlin buradan x-ı tapaq. Ortaq məxrəcimiz x vurulsun x çıx 40. Aha, burada sürətdə qalır. 80x üstə gəl. 400-ü də x çıx 40-a vuranda 400x çıx 16000. Bərabərdir 7-yə. Buradan 80x-in üstünə 400x gələndə 480x çıx 16000 bərabərdir 7-nin də vuruq kəsrin məxrəcinə tənasüblə 7x kvadratı çıx 7-ni 40x-a vuranda 280x. Hamısını bir tərəfə keçirdək. 7x kvadratı çıx 280x çıx 480x üstə gəl 16000 bərabərdir 0-a. 7x kvadratı çıx, 280x çıx, 480x eləyir, deməli 6760x üstə gəl 16000 bərabərdir 0. Buradan indi diskriminantla eləsək, D1-lə eləsək, 760-ın yarısı 380. 380-i 380-də buradan da gəlin, kalkulyatordan istifadə edək, tez yazaq. 380 vur, 380. Eləyir 144.400 çıxırıq 7-ni vururuq 16.000-ə. Eləyir neçə? 42, 4 yadda 3 dənə də 0. İndi fərqi tapaq. 0, 0, 4, 4-dən 2 çıxandı 2, 4-dən 1 çıxandı 3. Aha, bundan da kök çıxacaq 180. X1-i tapaq. 380 çıxılsın 180. Diskriminantla kök 180 çıxır. Böl A-ya. A neçədir? 7. Aha. 380 nədir? B-nin yarısı. Birdən bir aydın olmaz. 380 B-nin yarısıdır. 180 da 32.400-dən çıxan köktür. Fərq elədi 200. 200-ü də bölürəm 7-yə. X2 nədir? Bəs 380 üstə gəl 180 böl 7.
eləyir 560. 560'ı da 7'ye böləndə eləyir 80. Aha. Bir dakika. İndi nəyə götürürük? Bunu böləndə nə qədər eləyir? Bunu böləndə eləyir 2, 14, 60'ın da içində 7 eləyir. Haradasa deyək 8 dəfə təqribən. Davamlı yazmam. Amma bunu götürə bilməli. Nəyə görə? Çünki x-i mən 28 götürsəm, yəni 29 götürsəm yuvarlaqlaşdırıb. Burada 40-ı çıxa bilməyəcəyin axı. Mənfədə də alınacaq. Sürət necə mənfə ola bilər? Ona görə də bu tənliyin kökü deyil. Tənliyin onda bir dənə kökü var. O da 80'dir. Tənliyin qiymətini tapdıq ki, 80'dir. Biz x-i nə götürmüşdük? Asfalt yolda sürət. Asfalt yolda sürət deməli 80 km saatdir. Bizdən amma torpaq yolda sürət istəyir. Torpaq yolda sürət də 80 çıxılsın. 40 km saat olacaq. Tapdıq ki, torpaq yolda sürət deməli 40'dır. Bizdən də bunu tapmaq tələb olunurdu. Belə ümumi göstərim bütün həlli. Aha. Bizdən deməli, burada iki üsul veribdir. Bir hansı üsul elədik? Biz ikinci üsul elədik. Baxın, bu tənliyi yazdıq və həll elədik. Biz deməli, ikinci üsulu eləmişik. Birinci üsulda bəs neyinir? Ayrı-ayrılıqda birincinin deməli V bərabər də 80 bölü 4 sürətini yazır, sürət düsturuna əsasən. İkincinin sürət düsturuna əsasən sürətini tapır və sürətləri neyinə də bərabərləşdirdi. Çünki bu V-dir, bu da V-dir. İkisindən də V-ni tapdı və bərabərləşdirdi. Bu uzun yoldur, gördüyünüz kimi daha uzun gelir. Fərqi yoxdur, hər iki solda doğrudur. Daha qısa üsul məli gəlir ki, budur. İkisini də yazmaq olar yəni. Baxaq indi məsələlərin izahına. 18-ci məsələdə deyir ki, avtomobil V kilometr saat sürətlə A şəhərindən B şəhərinə 10 saata gəlmişdir. Deyir ki, bu A şəhərimizdir. Bu da B şəhərimiz. A şəhərindən B şəhərinə sürətimiz nədir? V kilometr saat. Nə qədər vaxta gəlib? 10 saatı. Zamanda 10'dur. Avtomobil yolun birinci yarısını V böl 2 sürətlə, ikinci yarısını V böl 3 sürətlə hərəkət edərsə, deyək ki, bax indi yarısından gedir də söhbət yarısı. Birinci yarısını V böl 2 sürətlə, ikinci yarısını da V böl 3 sürətlə hərəkət edərsə, A şəhərindən B şəhərinə nə qədər vaxta gələr? Yol uzunluğu nə qədərdir? Mən bilirəm ki, V sürətlə 10 saata bu yolu gedirsə, deməli yolun uzunluğu 10 vur V, yəni 10 V-dir. 10 V kilometrdir. İndi, sürətləri dəyişdi. V böl 2 sürətlə birinci yarısını getdi, V böl 3 sürətlə ikinci yarısını getdi. İndi, gedilən yolumuzda 10 V-dir. 10 V-ni bölürəm V böl 2-yə birinci yarısının getdiyi sürət üstə gəl. 10 V-ni bölürəm V böl 3-ə ikinci yarısının getdiyi sürətə. İndi buradan tapıram görüm neçə saata gedir. Bu birinci yarısının getdiyi zamandır. Bu da ikinci yarısının getdiyi zamandır. Buradan indi mən zamanı tapacağım. V-ləri ixtisar elədim. 2-ni vuranda 10-a 20, üstə gəl 3-ü vuranda 10-a 30. 20-nin üstünə 30 gələndə 50 saat. Tapdıq ki, deməli, sürətləri bu şəkildə olarsa, bu yolu 50 saata gedər. Baxaq 19-cu məsələyə. 19-cu məsələdə A şəhərindən B şəhərinə yola düşən avtomobil 2 saat getdikdən sonra sürətini 10 km artıraraq qalan yolu 4 saata getdim. Deyək ki, bura kimi gəlib V sürətlə
Zamanda 2 saat. Saat geçtiğinde süratini saatte 10 kilometre artırdı. Burada sürətini artırdı. Yolun diğer hissəsində V plus 10 oldu sürəti. Ve burada da 4 saat yol getdi. A ve B şehirler arasındaki mesafenin 460 kilometre olarak bütün yolumuz 460 kilometredir. Avtomobilin ilk 2 saatteki süratini tapın. Yani V'ni tapın deyir de. V süratle 2 saata 2V yol gedər. V plus 10 sürətlə 4 saata isə 4 vurulsun V plus 10 kilometre yol gedər. Və bunları toplasaq bütün yolu geçmiş oldu da 460 kilometre. Buradan V'ni tapaq. 2V plus 4V plus 40. Burada mötərizəni açdım. Bərabər də 460'a. 2V'nin üstündən 4V gəlirik. 6V bərabərdir. 460'dan 40'a çıxanda 420. Buradan da V bərabərdir. 420'ni bölürük 6'ya eləyir 70 km saat. Bizdən də 2 saata getdiyim yolu hansı sürətlə getdiyini soruşurdu. Biz onu V qəbul eləmişdik də tapdıq ki 70 km saat. Baxaq 20-ci məsələyə. 20-ci məsələdə deməlidir, xizəkçilərdən biri 20 kilometr məsafəni o birindən 20 dəqiqə tez başa vurdu. Deyir ki, bu 20 kilometrlik məsafəmizdir. Aha, xizəkçilərdən biri bu 20 kilometr məsafəni o birindən 20 dəqiqə tez başa vurdu. Birinin zamanını qəbul edək, məsələn, T. O birisinin də zamanı T. Bu bundan 20 dəqiqə çoxdur və yaxud da azdır. Amma bunu dəqiqə ilə veribdir. Bunu baxın, sürəti saatla veribdir. Bunlar ikisi de eyni ölçü vahidi olmalıdır da mütləq. Məsələni həll edirsə eyni ölçü vahidi olmalıdır. Deyək ki, biri T saatla götürsəm. O birisini de 20 dəqiqəni gəlin saata çevirək. Təbii ki, 1 saatımız 60 dəqiqə olduğuna görə 20 dəqiqəmiz da 60'da 20 saat olacaq. İxtisar eləsək 3'də 1 saat olacaq. Onda bu da T plus 3'də 1 saata. Bak, birinci, ikinciden gördüyünüz kimi 3'də 1 saat. Yəni 20 dəqiqə tez başa vurubdur. Bu gecə olubdur. İkincisi gecə başa vurubdur. İndi bu birincidir söhbət. Bu da ikincidir. Zamanlarını yazdıq. Bütün məsafəmizdə, bütün yolumuz 20 kilometrdir uzunluğu. Xizəkçilərdən birinin sürətinin o birindən 2 kilometr saat çox olduğunu bilərək. Çox hansı olar? Yolu daha tez başa vuranın sürəti təbii ki çox olar ki, yolu tez başa vurub da. Deməli bu V plus 2'dir, bu da V'dir. İkincidən 2 kilometr saat çoxdur. Sürəti hər xizəkçinin sürətini tapın deyir. Məsafə eynidir. Və bunlar birincisinin zamanı T, sürəti V plus 2'dir. V plus 2'ni zamana vursa, təbii ki, gedilən yol alanlarda 20 kilometr olar. Digərində də V-ni vururam T plus 1'ə. Sürətini vururam zamanına. Bu da gedilən yol olur. Hər ikisi 20 kilometr məsafəni gedib də. Bunlar deməli bir-birinə bərabərdir. İndi buradan vurub açsaq VT plus 2T bərabərdir. VT plus 3'də 1 V-yə. Buradan VT-dən VT-nin çıxandı 0 elədi. Alıram ki 2T nəyə bərabərdir? 3'də 1 V-yə. Buradan V neyə bərabərdir? 6T-yə. V-nin 6T olduğu əvəzləməsini tapdıq. İndi birində yerinə yazacağım. T vurulsun V plus 2. Nəyə bərabərdir? 20-yə də bütün yola. İndi buradan V-nin əvəzinə gətirib 6T yazıram. T vurulsun 6T plus 2 bərabərdir 20-yə. Buradan 6T kvadratı plus 2T bərabərdir 20. 20'ni de bu tarafa keçirsək, çıx 20 bərabərdir 0'a. Hər tərəfi 2'ye bölürəm. 3T kvadratı plus T çıx 10 bərabərdir 0'a.
Buradan da diskriminant bərabərdir. B birincinin kvadratı 1, üstə gəl 4 AC, 4 vur, 3 vur 10, elədi 120, 121. Buradan da T1 bərabərdir, mənfi 1, plus, 121-dən kök 11 çıxır, 11 böl 2A, 2-ci 3 oranda 6. 6-da 10. 6-da 10. Bunu da 2-yə ixtisar eləsək, 3-də 5 saat. Zamanı tapdıq 3-də 5-dir. Bizdə nəyə soruşurdu? Bir dənə baxaq. Xizəkçilərin sürətini, hər xizəkçinin sürətini. Aha, birinci xizəkçinin sürəti onda, birinci yox, ikinci, V-ni biz ikinci götürmüşük. T-ni gətirək, qoyaq yerinə 6 vur, 3-də 5. 3 ilə 6 ixtisar edir 2, 2-də 5-ə vuranda 10. Deməli, ikinci xizəkçinin sürəti 10 km saatdir. İkinci xizəkçinin sürəti 10 km saatdir. Birinci xizəkçinin də sürəti bundan 2 çoxdur axı, 12-dir. Deməli, xizəkçilərdən birinin sürəti 10, digərinin sürəti 12 km saat olacaq. Baxaq növbəti 21-ci məsələyə. 21-ci məsələdə deyir ki, qatar 600 km məsafənin 4-də 1-ini getdikdən sonra 1 saat 30 dəqiqə dayandı. Deməli, məsafəmiz ümumi 600 km-dir. 600 km-in 4-də 1-ini gedib. 600-ün 4-də 1-i nə qədər eləyir? 600-ün 4-də 1 hissəsini tapırıq. Eləyir 150. Deməli, 150 km gedibdir. Və burada 1 saat 30 dəqiqə dayanıbdır. Sonuncu stansiyaya vaxtında çatmaq üçün sürəti 15 km artırdıq. Burada sürəti V idisə, artıq bu hissədə V plus 15 oldu. Sürəti 15 km saat artırdı. Qatar yolda neçə saat olmuşdur? Deməli, ...150 km-in gedib nə qədəri qalıbdır? Növbəti hissə. 600-dən çıxıram 150-ni. Tapıram ki, 450 km. Bu hissədə, yəni getməli olduğu hissədə 450 km-dir. Deməli, 150 km məsafəni V sürəti ilə gedibsə, burada zaman nə qədərdir? T bərabərdir 150 böl V-yə. 450 km məsafəni isə V plus 15 sürətlə gedibdir. Burada isə zaman 450 bölünsün V plus 15. Burada qatar əgər yolda dayanmasaydı, 1 saat 30 dəqiqə dayanmasaydı, nə vaxt gedib çatasaydı bu 600 km məsafəni? V sürəti ilə, əvvəl sürəti V idi də, 600 bölünsün V zaman ərzində çatmalıydı. Amma yolda dayandığına görə yolun bir hissəsindən sonra sürəti artırmalı oldu. Deməli, ilk 150 km məsafəni 150 böl V zamanı gedibdir. Üstə gəl, yolda 1 saat 30 dəqiqə dayanıbdır. 1 saat 30 dəqiqəmizi saata çevirsək, 1,5 saat eləyir də. Çünki 1 saatımız 30 dəqiqədir. Deməli, 1 saat 30 dəqiqədir. 1 saatımız 60 dəqiqədir. 30 dəqiqəni də saata çevirsək, 60-da 30. İxtisar eləsək, 2-də 1. Yəni, 0,5. Bu da 1 saat 30 dəqiqədir. Ona görə burada 1 tam da var. Və olur 1,5 saat. Vasilə indi. Aha. Yolda da bu qədər dayandı. Üstə gəl. Növbəti məsafəni də 450 km məsafəni də 450 böl V plus 15 saata getdi. Bərabərdir. Neçə saata qutarmalı idi bu yolu?
Eğer yolda dayanmasaydı 600 böl V zaman ərzində qurtarmalıydı. Aha, bunları bərabərləşdiririk və buradan V-ni tapıram. Ortaq məxrəc burada V-dir. 150 vurulsun V plus 15. Üstə gəl 1,5 V vurulsun V plus 15. Əslində burada 150-ni bu tərəfə keçirdik, birinci çıxa bilərdik. Əslində yazdıq belə, yox, bu gedişlə eləyək. Bölünsün 450 V. 600 çıx V-ni də, 600 çıx V-ni də bu tərəfə keçirsək işarəsini dəyişib. Bunu da ortak məxrəcə daxil eləsək. Burada da olacaq çıx 600 vurulsun V plus 15. Bərabərdir 0. Aha, indi yazaq. Məxrəci attım. Hər tərəfi vurdum V. V plus 15'ə vurdum. Aha, onda görək sürətdə nə qaldı. 150 V üstə gəl. 150-ni 15'ə vururam. 2250 üstə gəl 1,5 V kvadratı üstə gəl 22,5 üstə gəl 450 V çıx 600 vururam V-yə 600 V çıx 600 vururam 15-ə eləyir deməli 9000 bərabərdir 0-a. Burada olur 1,5 V kvadratı 150 V üstə gəl 450 V eləyir 600 V 600 V-dən də 600 V çıxanda eləyir 0. Bunlar getdi. Nə qaldı? 2250 çıxılsın 9000 üstə gəlsin 22,5. Burada 22,5 V də var yanında. Bu V yaddan çıxıb 1,5 V-ni 15-ə vuranda 22,5 V eləyir axı. Onda burada yazırıq üstə gəl 22,5 V çıxılsın 2250-dən də 9000 çıxıram. Eləyir 0, 5, 9-dan çıxanda 7, 8-dən 2 çıxanda 6. Bərabərdir 0-a. Hər tərəfə ona vuraq. Tamlardan azad olmaq üçün. Hər tərəfi 15-ə bölək. V kvadratı üstə gəl. 225-ə 15-ə böləndə 15. Çıxılsın 67500-ü də 15-ə bölürəm. 67-nin içində 15 4 dəfə, 75-in içində 15 5 dəfə, 2 dənə də 0 yanında. 4500 elədi. Mən də diskriminant hesablayıram. On beşin kvadratı 225 üstə gəl 4-ə vururam 0 0 22 yadda 16 daha doğrusu 16 yox 10 2 də yadda var da 4-ə vuranda 2 də yadda var 18 bərabərdir 18.225. Buradan da V1 bərabərdir. Əks şairindən B üstə gəl 18.225-dən kök çıxır 135 bölünsün 2-yə bərabərdir. Bu da eləyir 120 böl 2, o da elədir 60. V2-yə ehtiyac yoxdur. V2 mənfədə də eləyəcək. Ona görə onu istəyirəm. Sürət mənfə ola bilməz. V-nin qiymətini tapdım ki, V 60-dır. Yəni,
Burada söhbət nədən gedirdi? Qatardan. Elə qatarın ilkin sürəti 60 imiş. V 60 imiş. Yəni 60 sürətlə başlamışdı. Əgər yolda dayanmasaydı, 60 sürətlə bu yolu başa vurasıydı. Burada zamanı tapmaq üçün 600'ü 60'a bölmək kifayətdir. Deməli, 10 saat yolda olmuşdur. Bu şəkildə zamanı tapmış olduq. Tam göstərim. Belə uşaqlar, səhifə 135-də olan tapşırıqların izahını yekunlaşdırdıq. Bu videomuzda bu qədər. Sağ olun.